7 yaşında atasını itirdi. 10 yaşında oxuduğu məktəbdən uzaqlaşdırıldı. 24 yaşında həbs olundu. 38 yaşında vəzifəsindən azad olundu. 39 yaşında haqqında edam cəzası verildi. Və 42 yaşında dövlət qurdu. Söhbət Mustafa Kemal Atatürk'ten gelir. Türk milleti çalışkandır. Türk milleti çekil. Namuslu dursun diyene. Türk tarihinden görkemli xadimlerinden biri hiç şüphesiz Mustafa Kemal Paşa'dır. Atatürk Azərbaycanı müstəqil görmək istəyir. Mən sizi qürbət illərə bir qığılcım kimi göndərirəm ki, bir alov kimi qaydasız Mustafa Kemal. Yaşa Mustafa Kemal Paşa yaşa. Adın yazılacaq bizə paşa. Yaşa Mustafa Kemal Paşa yaşa. Adın yazılacaq bizə paşa. Atatürkün hərbçi, siyasətçi və ideoloq olması danılmaz faktdır. Hərb işini mükəmməl bilmək, dövlət qurmaq, siyasət aparmaq, müxtəlif taktiki gedişlər edərək ölkəni uçurumdan qurtarmaq və bütün bunlarla yanaşı, qurduğu dövlətin ideoloji tərəfini aşılamaq o qədər də asan məsələ deyildi. Atatürk bütün bunların hamısını eyni zamanda tək başına bacaran adam idi. Osmanlı ordusunda xidmət edən Mustafa Kemal Paşa 1912-1913-cü illərdə Balkan Savaşından tutmuş, 1915-ci ildə Çanakkala Savaşına qədər müxtəlif çətin müharibələrdə fərqlənmişdi. Əlbəttə ki, o ilk növbədə əskər idi, komandan idi. Amma bundan əlavə, o bir lider kimi xarizması və uzaq görənliyi ilə də seçilirdi. Və məhz bu keyfiyyətləri Atatürk'ü zamanının lideri səviyyəsinə daşımışdı. Ümumiyyətlə, Mustafa Kemal olduqca çətin və gərgin ərazilərdə xidmət aparmışdı. Məsələn, Fələstin, Qəzza ərazisində, Balkanlarda. Birinci Dünya Müharibəsindəki məğlubiyyət geniş ərazilərə malik olmuş Osmanlı İmperiyası üçün faciəli sonluqla nəticələndi. Ənvər Tələt Cəmal Paşa üçlüyünə əvəz etmiş Əhməd İzzət Paşa hökuməti 1918-ci il oktyabrın 30-da Mondrosda Antanta dövlətləri ilə barışıq imzalamağa məcbur oldu. Əslində bu barışıq deyildi. Bu, Osmanlının çöküşünün elanı və türklərin kiçik bir ərazidə sıxılıb qalmasının sənədləşdirilməsi idi. Məhz bu ərəfədə Mustafa Kemal Paşa 1919-cu il mayın 19-da İstanbul hökumətinin təyinatı ilə 9-cu ordunun ali baş komandanı kimi Samsun'a gəldi və Anadolu'da Milli Qurtuluş Savaşının təşkilinə başladı. İstanbuldakı Osmanlı hakimiyyəti Sultan Mehmet vəziyyətin gərginləşdiyini, daha doğrusu Atatürk'ün artıq nüfuzlu şəxs olaraq ona alternativ kimi meydana çıxdığını görərək, onu həmin vəzifədən uzaqlaşdırılması ilə bağlı əmr verdi. 5 aprel 1920-ci ildə damad Ferit Paşa İstanbulda yeni hökumət qurur və cəmi 6 gün sonra Şeyx İslam Dürrüzadə belə bir fətva verir. Millətçilər kafirdir. Osmanlı hökumətinin məqsədi yad illərlə mübarizədə millətçilərin qarşısını almaq idi. Belə bir zamanda Atatürk haqqında da edam cəzası çıxarılır. Amma buna baxmayaraq Atatürk və silahdaşları haqlarına çıxarılan heç bir qərarı tanımayacaqlarını bəyan edir və İstiqlal Savaşını yarım qoymurlar. Türkiyənin vəziyyəti həqiqətən çox mürəkkəb idi. Atatürk burada ancaq mövcud imkanlar səviyyəsində hərəkət edirdi. İşğalçı qüvvələrin çıxarılması üçün ilkin olaraq yerli özünü müdafiə bölmələrinə üstünlük verdi. Bu bölmələrin silahlandırılması üçün aşirət rəhbərlərini, yəni tayfa, qəbilə rəhbərləri ilə ayrı-ayrılıqda danışıqlar apardı. Onların maddi imkanlarından, ümumiyyətlə imkanlarından istifadə edərək özünü müdafiə bölmələrinin silahlandırılmasına, təminat təchizat işlərinə istiqamətləndirdi. Atatürk'ün şimalda Rusiya İmperiyasının dağıntıları üzərində yeni qurulmuş Bolşevik hökuməti ilə anlaşması haqqında müxtəlif fikirlər var. Nəzərə alsaq ki, Osmanlı da çökmüşdü və bu torpaqlara yeni üsul idarə lazım idi, bu prizmadan yanaşıldıqda Mustafa Kemal Paşanın Bolşeviklərlə anlaşmasını başa düşmək çətin deyil.
Amma buna baxmayaraq, Bolşevik Rusiyası ilə yaxınlaşmada belə Mustafa Kemal Paşa yalnız Türkiyə maraqları çərçivəsində hərəkət edirdi. Mustafa Kemal Paşa fikirləşdi ki, bu meydanda təkdir, hansı ölkələrlə bərabər əməkdaşlıq eləyə bilər, hərəkət eləyə bilər. Yalnız bir ölkə var idi, o da Bolşevik Rusiyası idi. Rusiya ilə birbaşa qarşı durmaya gedilmədi. Çünki həmin dövrdə Türkiyənin şərq hissəsi Çar Rusiyası tərəfindən işğal olunmuşdu və həmin ərazilərə ermənilər nəzarət edirdi. Və hətta ermənilər həmin ərazidə qondarma bir qurum da formalaşdırmışdı. Atatürk strateji qərar qəbul elədi. Sovet Rusiyası ilə bir razılaşma əldə etdi, bir müttəfiqlik əldə etdi və elə məhz Sovet Rusiyasının da müəyyən hallarda dəstəyini qazanaraq ilk növbədə Qərb istilasının qarşısını almağa çalışdı. Sovet Azərbaycanı da Türkiyəyə Nərman Nərmanovun şəxsində kömək elədi. Nərman Nərmanova yazdığı məktubda deyirdi ki, biz hələlik sizdən borc istəyirik bunu və Nərmanov da cavab vermişdi ki, qardaş qardaşa borc verməz, əl tutar. Uzun illər boyu Sovet tarixşünaslarında yazılıb ki, sanki Türk İstiqlal Savaşına Bolşevik Rusiyası yardım etdi, onun hesabına Mustafa Kemal Paşa Türk xalqı qalib gəldi. Bu belə deyil. Bolşevik Rusiyası özünün strateji maraqları naminə əməkdaşlığa getdi. O dövrdə dövlətlər ziddiyyətli siyasət aparırdılar və bu halda Atatürkün səhv etmək şansı yox idi. Belə çətin bir məqamda o özünə maraqlı tərəfdaş seçir. Çox sonralar məlum olacaq ki, müvəqqəti tərəfdaşın kim olmasından asılı olmayaraq, Mustafa Kemal Paşa üçün Türkiyənin mənafeyindən daha vacib heç bir şey yoxdur. O, Bolşevik Rusiyasından maddi yardımları aldı, silahı, sursatı aldı. Amma Bolşevik ordusunu Anadoluya buraxmadı. Çünki öz ərazisini Türk əskəri özü azad etməli idi. Və hətta kommunistlər də Antant ölkələrinin əleyhinə idi. Mustafa Süphi Türkiyə Kommunist Partiyasından söhbət gedir. Mustafa Kemal Paşa hətta onları da buraxmadı. Onun Mustafa Süphiyə bir məktubu var. Deyir ki, siz gedin inqilabı orada dostlarınızla eləyin. Burada Anadolu'da inqilabı mən özüm eləyəcəyim. İstiqlal savaşı zamanı Rus səfir Semyon Aralov Atatürklə söhbəti zamanı deyir ki, yoldaş Lenin mənə tövsiyə edib ki, sizin dilinizi öyrənim. Çar Rusiyasında olduğu kimi türklərlə aramızda qalalar olmasın. Belə isti yanaşmanın olmasına baxmayaraq Atatürkün Sovetlər Birliyi haqqında öz gerçəkləri var idi. Sovetlər Birliyi bugün bizim dostumuzdur, bizim bu dostluğa ehtiyacımız vardır. Amma sabahı bilmək olmaz. Bütün imperiyalar kimi Sovetlər imperiyası da dağılacaq və biz buna hazır olmalıyıq. Çünki orada bizim qardaşlarımız var. Atatürk güclü Türkiyə Cumhuriyyəti üçün çalışırdı. Çoxları Mustafa Kemal Paşanı o zaman azadlıq mübarizəsi aparan digər Türk dövlətlərinə yardım etməkdə günahlandırırdı. Amma o anlayırdı ki, Türkiyənin güclənməsi Türk dövlətlərinin sonraki taleyində mühüm rol oynayacaq. Atatürkün məşhur bir sözü var. Naxçıvan bizim şərq qapımızdır, şərqə açılan qapımızdır. Həm Moskva müqaviləsində, həm Kars müqaviləsində Naxçıvanın Azərbaycan tərkibində protektoratlığı qəbul edildi, Azərbaycan 13-cü ölkəyə verməyəcəkdi və sərhədlərdə müəyyənləşdirildi. Atatürk Azərbaycanı müstəqil görmək arzusunda idi. O, uzaq görən ideoloq kimi anlayırdı ki, arzusunda olduğu Türk dünyası birliyi Azərbaycanın müstəqilliyindən birbaşa asılıdır və bu böyük arzu Azərbaycansız mümkün deyil. Türkiyədə belə hesab eləyirdilər ki, partiya və rejimdən asılı olmayaraq Azərbaycan müstəqil olmalıdır. Ona görə öz xadimlərinin çıxışlarında belə bir ifadə var. Müstəqil Azərbaycan Sovet Sosialist Respublikası. Və heç əvəz deyil ki, İbrahim Əbilovu qəbul eləyəndə
belə bir ifadə işlətmişdi. Azərbaycanın kədəri bizim kədərimizdir, Azərbaycanın sevinci bizim sevincimiz. Azərbaycan keçdi Latın əlifbasına. Bundan sonra Türkiyədə, Atatürk də keçdi Latın əlifbasına. Sonra Azərbaycan öz iradəsindən asılı olmayaraq keçdi Kiril əlifbasına. Və deyirlər o zaman Atatürk deyib ki, Azərbaycanla yaxın olmaq naminə biz də Kiril əlifbasına keçərdik. Amma qorxuram, Azərbaycan sonra Çin əlifbasına keçər, biz daha ona keçə bilməyəcəyik. Əhməd Ağaoğlu ilə Atatürkün münasibətləri bir mənalı olmayıb. Bəzi ideoloji fikir ayrılıqları olsa da, hər ikisinin əsl türk vətənpərvəri olması aralarındakı ziddiyyətin dərinləşməsinə imkan vermirdi. Amma Əhməd bəy Atatürkün həm tənqidçisi, həm də dostu idi. Əhməd bəy Ağaoğlu Atatürkün həm dostu idi, həm də belə çıxırdı ki, rəqibdilər bunlar. Çünki siyasi baxımdan polemikaları çox olub. Əhməd Ağaoğlu 1919-cu il 28 mayda Malta adasına sürgün edilir. Həmin gün Bakıda Cümhuriyyətin birinci il dönümü təntənə ilə qeyd edilirdi. O, iki il sürgündə olduğu dövrdə Sovet sisteminin mahiyyətini tam anlamamışdı ki, Nərimanova yazdığı ilk məktubda öz vətəninə geri dönməyi arzuladığını dilə gətirmişdi. Təmsil etdiyiniz fikir sisteminə qatılmamaqdayam sözlərlə başlayan son məktubunda Ağaoğlu fikrini belə tamamlayır. Türklük bölünmə qəbul etməyən bir tamdır. Məqsəd ona xidmətdir. Bu xidmət harada edilirsə, müqəddəsdir, mübarəkdir. Maraqlıdır ki, onun xilas olunması üçün həm Azərbaycan, həm də Türkiyənin o dövrdəki rəhbərləri, yəni Nərimanov və Atatürk eyni dərəcədə fəallıq göstərmişdilər. Amma nəticədə Türkiyə tərəfi bu işə daha tez müvəffəq olmuşdu. Ona görə də Əhməd Ağaoğlu sürgündən qayıdandan sonra Bakıdan, Nərimanovdan Bakıya gəlib bir dövlət vəzifəsi tutmaqla bağlı məktub alsa da Türkiyə qarşısında bir vicdan borcunun, vəfa borcunun olduğunu düşünərək Anadoluya Atatürkün yanına getmiş və onun mübarizəsinə qoşulmuşdu. Atatürklə dostluq asan deyildi. Bir fikir, ideya adamının öz həqiqətlərini asanlıqla digərinə qəbul etdirməsi də müşkül məsələdir. Bu baxımdan Atatürkün sonrakı fəaliyyətində demokratik prinsiplərin daha çox yer almasını vacib bilən Ağaoğlu fikirlərini açıq deməkdən çəkinmirdi. Və təbii ki, bu da Mustafa Kemal Paşa ilə onun arasında ideoloji fikir ayrılıqlarını gətirib çıxarırdı. Sonuncu dəfə onlar 1936-cı ildə görüşmüşdülər. Deməli, Atatürk o qızını xatırladığına görə Əhməd Ağaoğlunun boynunu qucaqlamış və onun belə bağrına basmış. Demişdi ki, belə bir qafa, yəni yalnız bir türk də ola bilər. Yəni, həm səmimi, həm ağıllı, həm cəsarətli. Qəribədir ki, Atatürk rəhmətə gedəndə Əhməd bəy Ağaoğlu, baxmayaq ki, Atatürk onu sürgün eləmişdi hətta, çox böyük bir təəssüf hissi ilə çox dərin bir məqalə yazıb ki, Türkiyənin və Türk dünyasının ən böyük insanı, ən böyük şəxsiyyəti bu dünyadan getdi. Atatürkün ölümü Ağaoğlunu çox sarsıtmışdı. Qızına yazırdı ki, ananın, yəni o xanımın ölümündən sonra həyatda mənə ən çox sarsıdan Atatürkün ölümü oldu. Onsuz dünya mənə tam bir boşluq kimi göründü. Atatürk Əhməd Ağaoğlunun qızlarına həmişə xüsusi ata qayğısı ilə yaxınlaşırdı. Mustafa Kemal Paşa Ağaoğlunun evində tez-tez qonaq olar. Süreyya və Təzərin pianoda ifa etməsinə qulaq asardı. Maraqlı faktlardan biri də odur ki, hələ o vaxtlar qadınların restorana getmədiyi zamanlarda Süreyya restorana gedir, özünə yemək sifariş edir və rahat şəkildə naharını etməyə başlayır. Bu hadisə qəzetlərdə manşet olur və Atatürkün qulağına çatır. Bu məsələ məsələn Atatürkün diqqətini cəlb eləmişdi. Ertəsi gün özü gəlmişdi nazirliyin qarşısına, oradan sürüsün göndərmiş, mühafizəsini göndərmiş ki, Süreyya xanımı çağırsın, onu da yanında oturdub restorana getmişdi. Atatürk qadınların cəmiyyətdəki rolunu artırmaq istəyirdi. Təsadüfi deyil ki, o mənəvi qızları olan Sabiha Gökçən, Ülkü Adatəpə, Ayşə Afət İnan,
Nəbilə İrdel, Rukiyə Ergin və Zəhra ailənin təhsilini vacib saymış və onların mənsəb sahibi olmaları üçün əlindən gələn əsirgəməmiş, öz vəsait hesabına onlara təhsil vermişdi. Səfərlərindən birində, gərək ki, 30-cu illərdə olmalıdır bu səfər, ona göstərilən yerlərin heç birini bəyənmir. Adamlar da bilmirlər ki, Atatürk bunu niyə bəyənmir. Ona görə bəyənmirmiş ki, bütün yerlərdə qadınlar hamısı evlərinə çəkilib, ancaq bir kişi məclisi təşkil olunub. Bu, Atatürkün əsəbləşdiyini görən bölgənin valisi deyir ki, bir müəllimin evində xanımlar bir yemək hazırlayıblar, bəlkə ora salaq məclisi. Ora gələndən sonra ona qulluq eləyənlərin, qarşısına çıxanların xanımlar da olduğunu görəndə sevinir. Deyir ki, gəlin çıxaq bu evin ikinci mərtəbəsinə, oradan xalqı salamlayaq, amma xahiş edirəm siz də mənim yanımda dayanın. Və Türk tarixində bəlkə də ilk dəfə kişilər qadınlarla bərabər bir balkondan xalqı salamlayırlar. Atatürk frak geyinir, fransızca danışır. Qadınların da iştirak etdiyi məclislər təşkil edir və teatrın vacibliyini anlayırdı. Teatr yalnız xoş istirahat keçirmək üçün yer deyil. O, həm də bir ölkənin fikir səviyyəsini, yaşayışını, zövqünü ortaya qoyan bir sənətdir deyə o vurğulayırdı. 1930-cu ildə Ankarada teatrlar festivalı tipində bir bayram şənliyi təşkil olunur və ilk dəfə orada türklərin ilk böyük rejissorlarından biri Muhsin Ertuğrul öz truppası ilə gəlib Avropa tipli deməli, tamaşa göstərirlər və tamaşa bitəndən sonra Atatürk onları yanına çağırır, hamısını bir-bir təbrik edir, məndən istəyiniz nədir soruşur. Muhsin Ertuğrul deyir ki, bir teatr məktəbi istəyirəm. Və Atatürk bu sözə işləndən sonra sevinir, deyir ki, 20-25 il bundan əvvəl mən Sofiyada attaşe olanda bir Carmen operasına baxmışdım və mədəniyyətin nə qədər vacib olduğunu başa düşmüşdüm. Və Atatürk üzünü həmin məclisdə olan deputatlara, öz nazirlərinə tutub belə deyir. İnsan millət vəkili ola bilər, deputat ola bilər, nazir ola bilər, hətta rəisi cümhur ola bilər. Amma sənətçi ola bilməz. Biz bu uşaqları qorumalıyıq, bu mədəniyyəti qorumalıyıq, çünki bütün savaşlar əslində bir xalqın mədəniyyətinin yaşaması üçündür. Avropaya tələbə göndərib təhsilinə pul xərcləmək belə vəziyyətdə olan bir ölkə üçün əlavə xərc sayılırdı. Amma bir səhər tibb fakültəsinin tələbələri divarda elan görürlər. Avropada təhsil üçün 11 nəfər seçiləcək. Mahmud Sadi Irmaq bu elanı görür və sonralar o bu hadisəni belə xatırlayırdı. Sirkeci istansiyasında səfərə yola düşmək üçün öz çamadanı ilə fikirləşir və belə yazır. Deyir ki, düşündüm ki, getsəm necə qalacağım, kasıb hələ imkanları, bu maddi imkanları olmayan cümhuriyyət mənə orada oxutura biləcəkmi, təqaüdümü göndərəcəkmi, qalacaq mı, qalmayacaq mı, bəlkə çamadanımı qoyum, qayıdım, bu yoldan geri dönüm, özümə bir xudmani iş tapım. Bu tərəddüdlərin içərisində birdən paştalyonun səsi gəlir ki, sənə bir teleqram var, teleqramı deyir, götürüb açdım, gördüm, belə yazılır. Mən sizi qürbət ellərə bir qığılcım kimi göndərirəm ki, bir alov kimi qayıdasınız, Mustafa Kemal. Atatürkün başlatdığı İstiqlal Savaşı uğurla bitir. Bugün onu yalnız bir komandan kimi yox, elm, təhsil, mədəniyyət axını başladan şəxsiyyət kimi də araşdırdıq. Azərbaycana münasibəti, Türkiyənin bugün güc sahibi, söz sahibi olması üçün atdığı hər bir addımın, verdiyi hər bir qərarın əbəs olmadığını sübut etdi. 1938-ci ildə dünyasının dəyişməsinə baxmayaraq, bugün də sevilir, anılır və ən əsası, yaratdığı Türkiyə Cümhuriyyəti yaşayır.